Salamlayırıq hər biriniz TV8-in efirində. Bugün olan son xəbərləri diqqətinizə çatdırırıq. Studiyada mən, Mehin Kərim. Milli valyutanın son dərəcə möhkəmlənməsi Azərbaycan üçün faydalı deyil. Bu sözləri Maliyyə Naziri Samir Şərifov deyib. Nazir əlavə edib ki, son illər ölkədə həyata keçirilən siyasət makroiqtisadi tarazlığın və davamlı iqtisad artımının dəstəklənməsinə yönəldilir. Güclü manat Azərbaycan istehsalçılarının ixrac potensialına mənfi təsir edir. Bu sözləri Maliyyə Naziri Samir Şərifov deyib. O daha sonra bildirib ki, onların məhsulları ixrac üçün daha az rəqabətə davamlı olur. Digər tərəfdən, yerli istehsalçılar daxili bazarda da rəqabətdə ucuzmağa başlayırlar. Çünki idxal olunan mallar daha da ucuzlaşır. Sumqayıt şəhərində fəaliyyət göstərən ictimai yaşə obyektlərindən atmosferə atılan tullantıların minimuma indirilməsi, mövcud standartlara cavab verən qurğuların quraşdırılmasının yoxlanılması məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları tərəfindən monitorinq və araşdırmalar aparılır. Keçirilən monitorinqlər zamanı Şadlıq saraylarından 22-sinin ətraf ərazilərindən analiz aparılması üçün hava nümunələri götürülüb. Analizlərin nəticələrinə əsasən 19 Şadlıq sarayında atmosfer havasına atılan tullantıların miqdarının normadan artıq olduğu müəyyən edilib. Faktla bağlı akt və protokol yazılıb, cərimələr tətbiq edilib. Mövcud standartlara cavab verən qurğuların quraşdırılması məqsədi ilə Şadlıq saraylarının rəhbərlərinə icrası məcburi olan müddətli məcburi göstəriş verilib. Aparılan araşdırma və monitorinq zamanı yalnız Okean, Park Palace, Kiparis Şadlıq saraylarında təmizləyici qurğunun quraşdırıldığı məlum olub. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti yeni layihə həyata keçirəcək. Dekabrın 6-sında saat 14:00-da metronun 28 may stansiyasında başlanacaq İşıq Saç Özünə Yol Aç adlı aksiya zamanı sərnişinlərə xüsusi işıq reflektorlu qolbağlar paylanaraq mövzula bağlı maarifləndirici söhbətlər aparılacaq, dünya təcrübəsindəki nümunələr barədə məlumat veriləcək. Məlumatda bildirilir ki, dekabr ayı ənənəyə görə qış mövsümünün başlanğıcıdır. Qısa günlər, qaranlıq saatların uzun olması, yol hərəkəti iştirakçılarının, küçə və yolları keçən insanlarımızın, xüsusən də sürücülərin daha ayıq-sayıq olmasını tələb edir. Mövzunun aktuallığını nəzərə alaraq, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti aksiyası ilə metro sərnişinlərinin diqqətini bu məsələyə yönəltmək istəyir və onu ictimailəşdirməklə daha geniş əks-səda doğuracağını ümid edir. Azərbaycan Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsanov, Azərbaycanda ədəbi dil normalarına riayət edilməsi sayəsində bu ilin avqust-sentyabr aylarında aparılmış teleradio yayımçılarının proqramlarının, yəni verilişlərinin, monitorinqlərinin nəticələrinə həsr olunmuş konfransda çıxış edib. Azərbaycanın dövlət dilini qorumaq vəzifəsi ilk növbədə bu sahədə öhdəliyi olan, dövlət idarəçiliyində iştirak edən məmurlarla yanaşı, akademik strukturlarda təmsil olunan akademiklərin, alimlərin, institutların elmi işçilərinin üzərinə düşür. Məmur xarici dil bilmirsə, əlbəttə bu onun çatışmazlığıdır. Xarici dil bilmək məmura əlavə üstünlük verir, amma bilməməsi qəbahət sayılmır. Qəbahət dövlət dilini bilməməkdir. Bu ziyalılara, jurnalistlərə dair. Bakıda ictimai nəqliyyatda cibgirliklə məşğul olan şəxslər saxlanılır. Noyabrın 22-sində və 24-ündə paytaxt sakini olan iki qadının çantasından pul və qiymətli əşyalar oğurlamaqda şübhəli bilinən, əvvəllər məhkum olunmuşlar Bakı şəhər sakini Teymur Hüseynov və Kürdəmir rayon sakini Vasif Babayev saxlanılıblar. Üzərində şəxsi axtarış zamanı Teymur Hüseynovdan 0,159 qram və Vasif Babayevdən 0,172 qram narkotik vasitə olan heroin götürüb. Həyata keçirilən əlavə tədbirlərlə onların dekabrın içində 40 saylı marşrut xətti ilə hərəkət edən sərnişin avtobusunda Bakı şəhər sakini olan bir nəfərin cibindən mobil telefon oğurlamaları da müəyyən edilir. Həyat yoldaşına xəyanət etdiyi üçün saçı kəsilən qızın qayınlası baş verənlərlə bağlı ilk dəfə danışıb. ATV-də yayınlanan bizimlə sən deyişinə zəng edən qadın gəlinin oğluna xəyanət etdiyinin şahidi olduğunu deyib. Sentyabrın 13-də bura gəldik. Gəlinimlə oğlanın yazışmasını oğlum görüb, gəlindən soruşanda yanına xalam oğlu dedi. Ancaq xalası oğlu deyildi. Daha sonra onların şəkil və səs yazılarını gördük. Bir dayımın olduq ki, gəlinim oğluma xəyanət edib və kişi ilə danışıb. Qaynana qudasının da qızına sahib çıxmadığını deyib. Anasına zəng elədim və hadisəni dedim. O da öldürün qızımı dedi mənə. Saçını isə öz aramızda elə belə qırdı. Xəbərlərin sonuna gəldik. Sizsə TV8-i izləməkdə davam edin.